Sabunçu rayon ərazisidir, 166 nömrəli avtobusdur. Hər gün bax belədir, qış, yay fərq eləmir. Düşürük, itəliyirik və gecə neçə dəfə olub ki, elə yəni kardan qırılıb və yaxud da ki, hələ bu yəni ən yüngül vəziyyətdir də itələmişik. İnsanlar işdən yorğun, arğın gəlir, düşmək məcburiyyətində qalırıq, yəni yollarda qalırıq, gözləyirik. Hələ eləsi var ki, deyir, mən sizi bura qədər gətirmişəm, pulumu verin, mənə dəxli yoxdur. Bax belə bir şey söhbətlər də yaranır. Sonra yəni bərbad vəziyyətdədir də. Sahibkarlar yəni sürücüləri minir, bildiniz necə? Üzr istəyirəm də. Yəni sürücüləri incidir ki, mənə dəxli yoxdur. Yəni budur, istəyirsən işlə, istəyirsən işləmə də. Onlar da məcburiyyət qarşısında qalıb, yəni bax beləncinə problemlər yaranır. Arendanı çıxartmaq üçün avtomobili qəzalı şəraitdə sürürlər. İnsanların həyatını təhlükəyə atırlar. Yəni bax belə hər dəfə neçə dəfələrlə şikayət edirəm. Neçə dəfələrlə yəni deyirik, onlar da qınamalıdır. Onlar da yəni çörək pulunun dərini çıxıblar. Yəni burada vətəndaş arasında problemlər yaranır. Ancaq halbuki sahibkarlar, məmurlar özü oturub yerində ortada qalan yəni insanlar bir-birindən problem yaranır.